Salam dostlar, hər birinizi salamlayıram. Deməli, bugün mən sizə belə bir katuşka barəsində məlumat vermək istərdim. Deməli, sadəcə məlumatı ona görə vermək istəyirəm ki, bu katuşka barəsində baxdım internetdə, YouTube'da, məlumat biraz azdır. Rus dilində də yoxdur, orada ingilis dilində var, amma çox qısa məlumatdır və bunun üçün də mən istədim ki, bir balaca bir video çəkiliş edim katuşka barəsində. Deməli, bu katuşka Tika firmasına aiddir, Galant, Tika Galant katuşkasıdır. Əvvəl bildirmək istərdim ki, deməli, mən məlumat çatdırarkən ola bilsin bəzi rus sözlərindən istifadə edeyim, terminlərindən istifadə edeyim. Yəni, bu sözlərin Azərbaycan dilində tərcüməsi olmadığı üçün yəni, o sözlərdən mən istifadə edəcəm və buna görə mən üzrlü sayın. Deməli, Tika Galant katuşkasıdır. Katuşka barəsində çox uzun məlumat vermək istəmirəm. Bunlar onun parametrləri barəsində. Onlar hamısı internetdə yazılıb. Sadəcə mən bu katuşkanı bir videoda onun görünüşünü göstərmək istəyirəm. Bir də harada necə istifadə olması barəsində məlumat çatdırmaq istəyirəm. Belə deməli, bütün burada məlumatlar var, görsəniz isə. Bütün demək olar ki, yeni katuşkaların mexanizmləri burada var. Hamısı 7 Pachivnik, Biskonechny Vint və s. və s. Bizdə hal-hazırda olan Tika Galant 5000 modelidir. Deməli, açaq, baxaq, katuşka necə görsənir, görünüşü. Belə bir karubkadır. Karubka. Açırıq. Açanda ilk öncə bizə qarşımıza belə bir friksiyon sıxmaq üçün belə bir adını necə deyim, bilmirəm heç. Bu tez friksiyon deməkdir. Yəni, bununla bəzi başqa modellərdə əgər biz bunu çox fırladırıqsa, burada isə yarım abarot bəs edir ki, friksiyon tez sıxılsın. Bıstır friksiyon deyirlər ruslar buna. Belə bir əlavə var burada. İndi göstərəcəm. Necə olur o? Burada katuşkanın özü. Sonra karabkada bu onun katuşkan barəsində məlumatlar, kağızlar və çıxol. Belə bir qəşən çıxol da var. Bunlar hamısını qıraq. Burada belə çıxol var. Bütün normal katuşkalarda, yəni lap belə Kitaydan söhbət gelmir, mən normal katuşkaları nəzərdə tuturam. O katuşkaların hər birinin içərisində belə bir kağız olmalıdır. Bu kağızda bütün katuşkanın içərisində yerləşən bütün mexanizmlər və detalların nömrələri olmalıdır. Yəni, sabahlarım siz katuşkanı texniki baxışdan keçirdəndə bilməlisiniz onun sökülmə qaydaları necə sökülür və hansı detallardır. Belə bir spisik var burada. Arxada da var, görürsünüz. Burada başqa dildədir, burada ingilis dilindədir. Yəni, normal, orijinal katuşkalarda hamısında belə var. Ola bilər ki, belə kağızda olmasın. Karobkanın içərisində və yaxud da karobkanın kağızının üzərində olur belə. Bu belə, bu da
kimi Quickset bırak. Bu da hemen o Tesfrikson bahanesinde malumat. İşte bunları koyuyoruz hamısını grağa. Keçer kat şu tane üzerine. Deməli, videonu çəkməmişdən əvvəl nəyə görə mən bu qərara gəldim ki, bu videonu çəkeyim? Mən bir çox katuşkalarım olub, bir çoxunu istifadə eləmişəm. Amma bu katuşka mənim də çox ürəyimcə oldu və onun üçün də qərara gəldim ki, bu katuşka barəsində biraz məlumat verim. Deməli, görünüşü barəsində vizual görünüşü barəsində nə deyə bilərik? Çox gözəldir. Deməli, bir tərəfdir, biz konyeçin vintdir, çirvəçin sistem var burada. Şpulası, yəni bu hissəsi, hərəkət leska toplanır. Gördüyünüz kimi long cast-dir. Yəni bu deməkdir ki, bu tipli şpulalar hamısı uzaq məsafələrə atmaq üçündür. Bura deməli üzərində nə qədər leska yerləşir o barəsində deyimsə. Deməli, 0.28 diametr leska, 275 metr toplama olar. 0.3 nömrəli diametr leskanı isə 225 metr toplaya bilərsiniz və 0.32 200 metr və 0.05 də yox, yükləmək olar, 0.4 də olar. Yəni, getdikcə belə yəni azalır yavaş-yavaş. Mən deyərdim ki, bu qiymətə və bu keyfiyyətli katuşka hələ mənim sözün açıq, mənim rastıma çıxmamışdı. Yəni, baxdım, çox xoşuma gəldi. Səsini göstərimsə yağlıdır artıq, yəni zavoddan çıxmaq ucu artıq yağlanıbdır, yağı gördüyünüz kimi indi bilmirəm orada videoda görsənir yoxsa yox, amma yəni var, çoxdur, ümid varam ki içərisi də elə yağlıdır, yəni içərisini açıb göstərməyəcəm, amma belə görsən ki artıq yəni zavoddan bıraxılanda yağını əsirgəməyiblər, yoxsa nə, yəni yağı bol-boluna vurublar. Bu çox gözəl göstəricidir. Heç mən buna baxmamışdım. İndi sizinlə bir yerdə görürəm. Bu çox əla. Çox yumuşaq, rahat fırlanır. Tutacağı çox rahatdır. Yəni İndi belə əldə tutub fırlatmaq başqadır, amma spinningin üzərində olanda daha rahat olur fırlatmaq. Deməli, belə sonra arxaya. Belə, indi qarışıqan şpulası da belə. Yəni, balaca deyil, biləsiniz. Belə tipli qarışıqalarda şpulyalar həmişə yeki olur. İndi isə elə yer gəlmişkən bunların müqayisəsini göstərəcəm. Nə deməkdir? Isri Frikson.
Baxın, baxın. Deməli, bir burada qurtarır. Burada bu vəziyyətdə çox, yəni polnisi açıqdır. Polni boş vəziyyətidir. Bura yarım çıx fırladırıq. Uju biraz bərkiyir. Biraz fırladırıq bura. Uju tam bərkidir. Yəni uju çox bərkdir. Biraz da fırlatsa uju mörtvə. Fırlatmaq mümkün deyil. Nə qədər güc eləsən də. Yəni bu Bistri Frikson bax bu deməkdir. Yəni bir balaca boşaldırsınız. O biri indi o birisini taxaram. İndi isə bunda isə burada isə başqa cürdür. Çox fırlatmaq lazımdır. Bu polnu versiyası da yenə də bərkdir. Yenə də bərkdir. Ucu boşaldı biraz. Ha, tam boşaldı. Ha, bu funksiyası da var. Bu belədir. Şpulyan üzərində klipsa üçün belə bir halqa yerləşib. Bura leskanı klipsovat edirlər. Çox gözəldir. Başqa katuşkalarda, elə katuşkalar var ki, onlar da biraz başqa cürdür. Yəni siz görərsiniz öz katuşkalar, bəlkə də kimdəsə var. Orada biraz üç bucaq formalı olur. O üç bucaq formalı olanlar leskanı oraya keçirdikdə marker edirsiniz. Məsəl üçün leskanı keçirdiniz, markerovka edən zaman atanda orada o iti olduğu üçün ucları kəsir. Bunda isə bu variantda çox gözəldir. Yəni bu əladır. Bu cür olmalı. Şpulyası barəsində dediyim bortu gördüyünüz kimi qısadır. Long cast şpulyadır. Dəmirdəndir. Bu qədər katuşka barəsində 7 dənə podşipniki var. 7 bal gücündədir. Deməli tutacağı rezindir. Yəni çox rahat da tutmaq üçün. Çəkisi, o pişi çəkisi artısı 600 qramdır. 600 qram. Bir də məlumat vermək istərdim. Deməli, bu katuşkanı harda istifadə eləmək yaxşıdır. Bu katuşkalar əvvəla surf casting balıqçılığı üçün nəzərdə tutulub. Yəni, dənizdə, dəniz sahilindən balıqçılıq üçün nəzərdə tutulub. Dəniz sahilindən uzaq məsafələrə atış üçün nəzərdə tutulub. Sonra bu katuşkalar bəli çox yığılış qaydası elədir ki, burada ona toz torpaq məsəl üçün içərisinə daxil olmaq şansı çox azdır. Və dəniz bütün detalları dəniz suyuna davamlıdır. Yəni duzlu suya. Əlbəttə ki, bu katuşkanı suya salmaq olmaz. Suda dəniz suyuna salıb çıxartsanız əlbəttə bunun sonrakı nəticələri pis olacaq. Hər hansı bir problemlər yaranacaq. Bunun üçün amma yəni belə istifadədə normal istifadədə çox germetiklə yığılıbdır. Germetikalı yığılıb və bura suyun, torpağın daxil olmasına imkanı yoxdur. Bu katuşkaları car fishingdə də istifadə eləmək olar. Çox rahat. Car fishingdə
İndi bildiyiniz kimi, bilmirəm, mən indi maraqlanıram, oxuyuram. Və Betrunner, gördüyünüz kimi burada Betrunner sistemi yoxdur. Betrunner Carfishing'de yavaş yavaş çox profesional sportsmenlər, Carfishing'lə məşğul olan sportsmenlər, idmançılar, onlar Betrunner'dan imtina edirlər və keçirlər bu belə Buster Frigzona. Yəni atışdan sonra Frigzona boşaldırlar ki, balıq rahat götürəndə sizin spinninginiz suya dartıb aparmasın, istənilən qədər leska versin. Və pasiyeçka eləyəndə bir balaca sıxırlar, bununla tez sıxırlar və pasiyeçka edirlər. Bu qədər. Çox məsləhətli kaçuşka. Yəni necə, əslində bu kaçuşkanın tərifə heç bir ehtiyacı yoxdur. Yəni özünüz bu kaçuşka barəsində girin internetdə, öz saytında və yaxud da başqa saytlar barəsində oxuyun, məlumatlanın. Mən isə kaçuşkanın görünüşü və onun barəsində bir balaca sizə məlumat verdim. Çox sağ olun. Hamza, təşəkkür edirəm. Sağ olun.